Salam, hər vaxtınız xeyir olsun. Bugün çox ləzzətli, ətli, göyərtili fəsəli resepti paylaşacağım. Öncə 4 stəkan unun üzərinə 1 çay qaşığı duz əlavə edib, ilıq suyla xəmiri yoğururam. Xəmiri yoğurduqdan sonra qapaqla ağzını örtüb bir kənara qoyuram ki, xəmir dinlənsin. Dinləndiyi zaman yayarkən yaxşı yayılır. Xəmir artıq dinləndikdən sonra əlimlə biraz xəmiri yığıram. Sonra isə xəmiri 4 yerə bölürəm. Xəmiri kündələyirəm. Kündələri qaba qoyuram ki, təkrarən qıraqda qurumasın. Ağzını örtürəm və keçirəm kündəni yaymağa. Kündəni unlayaraq başlayıram yayıram. Yuxanı tez-tez unlayırıq ki, yayarkən yapışmasın. Böyük bir yuxa açırıq. Böyük bir yuxa yaydıqdan sonra gördüyünüz şəkildə kərə yağı ilə yağlayırıq. Sonra isə üzərinə şüyüd səpirəm. Videonun altına dəqiq resept yazacağım. Şüyüdün üzərindən isə xırda-xırda doğranılmış soğan səpirəm. Sonra isə ət maşınından keçirilmiş qoyun əti səpirəm. Toyuq əti də səpə bilərsiniz. Ətsiz də edə bilərsiniz. Pendir də əlavə edə bilərsiniz. Sonra üzərinə duz səpirəm. Gördüyünüz şəkildə qatlayıram. Qatladıqdan sonra üzərini yenə də yağlayıram. Yenə də təkrarən üzərinə şüyüd, soğan, ət səpirəm. Gördüyünüz şəkildə açıq qalan tərəfini də üzərinə qatlayıb yağlayıram. Yenə də üzərinə şüyüd, ət, soğan səpirəm. Yenə də bir tərəfini üzərinə qatlayıram. Qatladıqdan sonra yağlayıram. Bu şəkildə qatladıqdan sonra yayırıq biraz, bişirəcəyimiz tavanın ölçüsündə böyüdürük.
Tavanı ocağın üzerine koyup yağlayıram. Yağ isindikten sonra fəsəlini tavaya yerleştirip kapakla ağzını örtüb vamxodda 10 dəqiqə pişməsini gözləyirəm. Artıq 10 dəqiqə keçdikdən sonra ikinci yüzünə çevirirəm. Çevirdikdən sonra həmən üzərinə biraz kərəyağı yaxırıq. Yağladıqdan sonra qapaqla ağzını örtüb yenə də 10 dəqiqə bişirirəm. Artıq fəsəli bişdi, hazırdır. Ocaqdan alıram. Baxa bilərsiniz, yaxşı bişibdir. Eyni ilə bu qaydada digər fəsəlləri də bişirirəm. Baxa bilərsiniz, artıq bişdi, çox gözəl alındı, ətri hər yanı bürüyübdür. Bəyəndiyseniz siz də hazırlayın. O qədər ləzzətli olur ki, bişirməyi belə çatdırmayacaqsınız. Həmən bitəcək. Qatları tək-tək sayılır, dadı isə möhtəşəmdir. Hazırlayacaq olanlara öncədən nuş olsun. Sağ olun.